Hi guys, how are you? Today I'm going to explain you present perfect. What is present perfect and what is the structure of present perfect? Salam dostlar, bugün sizlere indiki bitmiş zamanı izah edeceğim. İndiki bitmiş zaman necə istifadə olunur? Quruluşu nədir? Zaman zərfləri nədir? Gəlin ilk öncə başlayaq quruluşdan. Cümlə necə qurulur indiki bitmiş zamanda? İlk öncə bizə lazımdır subject, yəni mübtəda. Daha sonra have has plus past participle. Okay, for example, it has rained, it subject, has and rained, it is past participle. Then we have four situations for present perfect. Yani present perfect'i biz dört vacib situasiyada istifade etmeliyik. İlk önce hareket geçmişte başlasın, hele de devam etsin, etmekte olsun. For example, I've known Ali for 2 years. Əlini 2 ildir ki tanıyıram. 2 il əvvəl bu hərəkət başlayıb, hələ də davam edir. Or, I've lived in Baku for 5 years. This action started 5 years ago, but now it's going on. Hərəkət 5 il əvvəl başlayıb, hələ də davam etməkdədir. Bu tip situasiyalar indiki bitmiş zamanda istifadə edilməlidir. Gəlin ikinci situasiyamıza baxaq. Present perfect istifadə olunur. Hərəkət indicə bitib. Məsələn, keçmişdə başlayıb, indicə bitdi. For example, my father has just come home. Atam indicə evə gəldi. My sister has just cooked something. Bacım yemək bişirdi, indicə bitirdi bu hərəkət, indicə bitdi. Və present perfect istifadə etməliyik. Or, it has just stopped raining. İndicə yağış kəsdi. Yağış yağmağı kəsdi, dayandırdı mənasında. Hərəkət indicə bitdi. Bu bizim ikinci situasiyamız. Gəlin üçüncü situasiyaya baxaq. Ümumiyyətlə bir şeylərdən danışıramsa, mən present perfect-dən istifadə edə bilərəm. Məsəl üçün, I've been to Italy, I've driven a car, I've eaten sushi, I've lived in Italy, Amerikada olmuşam, sushi yemişəm, maşın sürmüşəm, İtaliyada yaşamışam. Bu tip cümlələr present perfect-dir. Əgər zaman zərfi istifadə etməli olsaq, biz artıq present perfect istifadə etmirik. Məsələn, desəm ki, Amerikada 2 il əvvəl olmuşam, bu keçmiş zamandır. Amma ümumiyyətlə, Amerikada olduğumu deyirəmsə, bu present perfect-dir. For example, I was in America 2 years ago. Bu keçmiş zamandır. I've been to America. Amerikada olmuşam, bu present perfect-dir. Başqa bir cümlə. Məsələn, I've eaten sushi. Mən sushi yemişəm. I ate sushi yesterday. Dünən sushi yemişdim. Bu artıq keçmiş zamandır. Dördüncü situasiyamıza baxaq gəlin. Bitməyən zaman kəsiyi üçün biz mütləq və mütləq present perfect istifadə etməliyik. Bitməyən situasiya nədir? Məsələn, bugün. Today. Or this month. This year. Bugün. Bu ay. This week, bu həftə, bu il, bunlar heç biri bitməyib, doğrudur. Və bu zamanlarda istifadə etdiyimiz cümlələr ancaq olmalıdır indiki bitmiş zamanda. For example, I've seen Ali today, bugün Əlini görmüşəm. It has rained this year. It has rained a lot this year. Bu il çox yağış yağıb. Or, I've gone to the library this week. Bu həftə kitabxanaya getmişəm. Bu hərəkətlər, bu cümlələr hamısı istifadə olunmalıdır present perfect-də. Daha sonra gəlin, baxaq present perfect-də istifadə olunan zaman zərflərinə. Just. Just nə deməkdir? İndicə. For example, I've just cooked something. İndicə yemək bişirdim. I've just seen Ali. İndicə Alini gördüm, bayaq dediyimiz kimi. Məsələn, already. Already nə deməkdir? Artıq. Artıq. For example, I've already eaten sushi. Mən artıq sushi yemişəm. I've already ridden a bicycle. Mən velosiped sürmüşəm. Or filan şey artıq etmişəm situasiyası. Bu present perfect-dir. Daha sonra ever, never indiki bitmiş zamanda istifadə olunan zaman zərfləridir. Ever, heç. Never isə heç vaxt deməkdir. Ever, for example, have you ever been to Italy? Heç İtaliyada olmuşsan. Have you ever driven a car? Heç maşın sürmüsən. Heç filan şey etmişsən tipli cümlələr ancaq olacaq present perfect-də. Never, never heç vaxt. Və bu da present perfect-də istifadə olunur. Never özü inkarlıqdır deyə. Bu arada ikinci bir inkar istifadə olunmur. Məsələn, I've never been to Canada. Kanada da heç vaxt olmamışam. I've never driven a car.
heç vaxt maşın sürməmişəm. Bu tip cümlələr, yəni heç vaxt bunu etməmişəm, bunlar present perfect-dir. Recently, son zamanlarda, sinonimi həmçinin lately. Recently, lately istifadə olunur present perfect-də. For example, I haven't seen Ali recently. Son zamanlarda Əlini görməmişəm. I have eaten a lot recently. Son zamanlarda çox yeyirəm. Bu tip cümlələr present perfect-də istifadə olunacaq. Zaman zərflərindən əlavə bizim bir sual əvəzliyimiz var ki, how long? O daha çox present perfect-də istifadə olunur. Məsələn, birindən soruşmaq istəyirsiniz ki, nə qədər vaxtdır ki, Bakıda yaşayırsan? How long have you lived in Baku? Or nə qədər vaxtdır ki, maşın sürürsən? How long have you driven a car? Nə qədər vaxtdır ki, futbol oynayırsan? How long have you played football? Yəni nə qədər vaxtdır? Bu tip sualların hamısı present perfect-də istifadə olunacaq. Digər zaman zərflərindən biri də yet. Yet hələ deməkdir. İnkar və sual cümlələrinin sonunda istifadə olunur. For example, tomorrow it's my sister's birthday, but I haven't bought anything yet. Hələ heç nə almamışam. Sabah bacımın ad günüdür, amma hələ heç nə almamışam. Hələ bu hərəkəti etməmişəm. Bu istifadə olunur present perfect-də. Or I haven't eaten sushi yet. Mən sushini çox xoşlayıram deyə bütün ekzamplarım sushi olacaq. Hələ sushi yeməmişəm. Or I haven't driven a car yet. Hələ maşın sürməmişəm. Okay. Bu tip situasiyalarda biz ancaq istifadə etməliyik present perfect. Yaxşı dostlar, bugünlük bu qədər. Əgər izahını etməyimi istədiyiniz bir zaman və yaxud da hər hansı bir qrammatika varsa, aşağı rəy bölməsinə bildirə bilərsiniz. Sağ olun. Goodbye.